Gördüyü dostlar, bu Zarafat yanına ikinci bırakılışdı. Bugün çok maraqlı olacak ve yeni rezidentlerimiz var. Yeni rezidentimiz Kera. Yaşa, daha yaxşı yaşa. Ve keşen veriliş AirPods kazanan kardeşimiz yazdıq, cevap vermedi. Növbəti veriliş, yəqin ki, iki nəfər AirPods kazanacak. Ve bu verilişdə en maraqlı Zarafat yazan fərqi yoxdur. Mövzu haqqında ən maraqlı zarafat Sadığın burnunu da yaza bilərsiniz, problem yoxdur. Və ən maraqlı zarafat yazan bizdən yenə də AirPods kazanacaq. Kanala abunə olun və biz başladıq. Salam xanım. Sağ ol. Hansı torla balıq tutma olunur? Hansı torla? Sinizatorla. Maraqlı. Gel ora. Şutkada qurub olum. Gel biraz yaz şutka otur. Salam. Ata zarafata olmayan kruq hansıdır? Üçün kruğu. Salam xanım. Ulduz stansiyası 28 May stansiyasına yığıb nə deyir? Nə deyir? Bir dənə mən storyda paylaşdı adam yığısı. Yaxşı. Hadi yaxşı. Pişik saxlayan qadın əsəbləşəndə nə deyir? Mən heç nə demirəm. Yox, o başqa qadın. Yaxşı. Nə deyir? Pişiyim üstüdə. Hamız. Metroda basa-basa sevən adamı nə deyirlər? Nədir? Metroseksual. Ola? Ola, ola. Nədə? Stasiy başı. Gülüm, iki nəfərin sustasını bəyəndim. John, sən mənim xoşuma gəlməyə başlayırsan. Lənətə gəlmişsən. John? John, yaxın gəl. Xoşuma gəlməyə başlayırsan. John, təbrik edirəm, sən ikinci dəfə bugün seçilirsin. Salam Mayıs. Hadi ölkə salam. 6 sot torpağı olan maşın hansıdır? Volga. Yox. Nədir? 6 sot. Yaşıl qırmızı. Bəyəndin mi? Dəf kimi. Yaşıl. Matı! Matı! Salam Minik. Hadi ölkə salam. Oğlanların uşaqlıqdan böyüyənə qədər eşitdikləri söz hansıdır? Oğlanlıq. Nədir? Eləmə də, balam. Gez, gez, yaşındasın. Mayıs. Sürət adını dəyişib. Nə qoyub? Nə qoyub? Fçum! Allah, bütün yaşım olacaq. Hansı maşın lomkada olur həmişə? Hansı? Chevrolet Cruze. Sələmə pul verən blogger kimdir? Sələmə pul verən. Faizə. Sədə Faizə olsun. Aha, kimdir? Faiz Babazadə. Məndən pul verənsin bana. Cəmaatda mən pul alırlar. Faizə özlə. Dörd nəfərin, yaxın gəlin. Hə. Dörd nəfərin zarafatını bəyəndin. Hə. Ən çox kimin zarafatı xoşuma gəldi? Belə baxanda söz soxanda Kera. Keran qırmızıya göndərdin də, bəyənmədin. Ona görə göndərdim. Ama nəfəsini qoydum da, başmışdın dedi. Elədir. Ən çox kimin zarafatını bəyəndin dörd nəfərdən? Səndə o... O... Sən yox. Sən yox. Sən yox. Sən yox. Geriyə dön. İki hafta bir almaş. Həfiz. Sabit de yok. Ben de yok. Ha, yok.
ortada kim kalır da? Şahıda şu. Hadi, hadi. Zarafatın gelimi. Sevka. Salam xanım. Salam. Eşşey zebranı görəndə nə deyir? Nə deyir? Allah qapasını yesin. Necəsən Günel? Yaxşı, sən necəsən? Sağ ol Günel. Çində yeni aktor Jackie Chan'a baxanda nə deyir? Nə deyir? Ay Allah, mənə Jackie Chan elə. Ne desin Günel? Yaxşıyam, sən ne desin? Çok sağ ol. Göğərçin vasitəsilə Leyliyə məktub yazan Məcnun məktubunda nə yazmışdı? Error verdi. Hay, nə tər? Bir də. Göğərçin vasitəsilə Leyliyə məktub yazan Məcnun məktubunda nə yazmışdı? Ne yazmışdı? Təcili WhatsApp-a gir sözüm var. Sadık. Kırmızı yedi. O nedir? Demek istiyordu ki... Leyli. Eşitsən. Leyli'nin Məcnunun nədir? Leyli, yani kız. Bildim de ama o değil. Zapiska yazır. Göndərir güvercinlə. Bildim de. Məcnuna. Orada ne yazılır? Yazılır ki gir WhatsApp'a. Gir WhatsApp'a. Hoşum gelmedi. Salam xanım. Salam. Bazar kuloku, bilirsiniz yekələr olur. Pingvin kuloku nə deyib? Nə deyib? Özünü quş kimi aparma. Yəki oğlansın. Buna hədiyəsən. Saçma görə. Yaxşı olur. Yox, şey bırakmış. Bugün alınmış. Göyəçin pingvin. Kırmızı. Məni bırakın. Sağ ol xanım. Nigeriyada insanlar niyə xoşbəxtdir? Flüftür, nə niyə xoşbəxtdir? Nigeriyada insanlar niyə xoşbəxtdir? Niyə? Çünki Afrikada vəziyyət zordur. Olar. Yaxşıdır. Günü, Məcnun Leyliyə məktub yazır. Bu orada qalıb da. Göyətindən göndərir. Bu keçidin yaşlı reisi. Göyətindən göndərir. Nədi? Xoşum gəlmədi. Göyətini vururlar da, burası göyətə. Bir daha salam xanım. Salam. Koroğlunun qabağına 40 dənə qoyun qoyurlar. Aha. 39-un yiyir, birin yiyə bilmir. Nigar qayıdı bu nədir? Nədir? Axırıncı da çörəksiz bas geçsin. Sevda, sevda. Xanım, bir dənə hərəkət edeyim. Sonra mənə seçin, həftə tamam olsun. Bu nə? Yaxşı. Tam hoşuma gəlmədi. Yaxşı. Sərçan hansı yuvada yaşamır? Hansı? Əxlaqsız yuvada. Ve bugünkü en kimleri komik... Kimka. Abi ne diyorsun kan? Kim? Sabit bura gel. Kimka bura gel. Ve nəticə. İki nəfər super roundda zarafat elədi. Bugün komiki kimdir? Kimka! Meşidə iki dənə fil gedir. Ola nə deyirlər? Nə deyirlər? Yaşa deməyin. Qırmızıya gəlirəm. Ya yerimi bil də qardaşım, yerimi bil. Necəsin uşaqlar? Sağ ol qardaş. Uşaqlar, qəlyan adama nə eləyir? Nə eləyir? Ziyarını dağıdır. Qırmızı diyə. Qırmızı. Qırmızı. Salam Melik. Alpinistlerin təyinat nöqtəsi haradır? Haradır? Təpəsi. Sıraya gələn baş aşağıdır. Yaşı. Gördünüz ha? Salam kardeşler. Komadan ayılan adama həkim nə deyir? Nə deyir? Xoş gəldin, nəfəs. Yaşılmıyorum bize. Yaşı. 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 Yaşı.
salam verək. Əleyküm. Bəşəriyyətdə hansı sualın cavabı yoxdur? Hansı sualın? Transseksualın. Məcim. Yaşı. Bir dostlar, bugünkü zarafat yana buraxılışı sona çatdı. Yenə, gələn həftə yenə sizinləyik. Videonu bəyəndisə... Yolunda gözlüyün ara. Deməli dostlar, videonu bəyəndisə, videonu bəyənirik. Like qoyuruq və kanala abunə oluruq. Bugünün ən gülməli komikli SMK seçildi. Dediyim kimi, maraqlı zarafat yazırıq və bizdən AirPods qazanırıq. Gələn həftə yenə görüşənə dək. Sağ olun, salamat qalın.